Bismillahirrahmanirrahim ve bihi nestaîn ve huve hayrun nâsirin ve mu'in. Hoş gördüm sizi değerli talebeler. Mevzumuz insan şunaslığı hakkındaydı. Geçen dersimizde bedenle ruh hakkında söhbet ettik ve bedenin ruhun hakikatine ait olmadığını söyledik. Ve elbette bunu da qeyd etmişdik ki, belli de değil ki, heç bir əlaqəsi yoxdur. Ruhla bədən arasında sıx bir əlaqə var. Bu əlaqə haqqında söhbət eləmək olar. Və keçən söhbətimizdə belə nəticəyə gəlmişdik. Bədən, məsələn, bir tərəfi, ruh, həmən ruhun adı, bir adı mən, digər adı öz, ruh, mən, öz, nəfs, nəfs natiqə, bəli. Bunlar ruhun adları. Burada bir sual meydana çıxır ki, bədənlə ruhun əlaqəsi hansı əlaqədir? İlk öncə bunu qeyd edim ki, məndə, yəni ruhumda, özümdə baş verənlər hamısı vücudumda və simamda özünü göstərir. Belə bir əlaqə var. Yəni, daxildə baş verənlər zahirə çıxır adətən. Bütün duyğular və hisslər ruhda keçir. Ruhdan ötürülür bu bədənə. Həmən duyğuların, hisslərin mənbəyi ruhdur. Bizim həqiqətimizdir. Mən bir hədis sizə qeyd edim. Əmirül-Müminin əleyhissalam buyurur ki, buyurur, insanların qəlblərində gizlətdikləri, onlar danışdıqları zaman sözlərində və simalarında aşkar olur. Bu da bir hədisdir. Bir sözlə, ruh insanın həqiqətidir. Bu həqiqətin insanın bədəni ilə əlaqəsi var və əlaqə çox sıxdır. Və çox yaxın bir ünsiyyət var, əlaqə var ruhla bədən arasında. Misal çəksən, belə bir misal çəkərdim. Nəzərə alın, bir ana ilə bala o qədər bir-birinə yaxındır ki, bəzi vaxtlar bala ağrıyanda ana hiss edir. Heç ona demədən hiss edir. Və biz bunu şəhid analarının söhbətlərində də müşahidə etdik. Şəhid anaları deyirdi ki, məsələn, mən övladım şəhid olduğu gün, elə onu məsələn tutaq ki, axşamı, elə o an sanki onu duydum, hiss etdim və sonra araşdırdıqda bildim ki, elə o gün dünyasını değişmişdi. Ya o anı yaşadım, nə qədər ana balaya bu qədər yaxın. Və yaxud əkizləri nəzərə alın, bəzi vaxtlar əkizlər biri digərinə o qədər yaxın olur ki, ruhan biri ağrıyanda o birisinə o ağrı sirayət eləyir. Və irfanı bir misalla çəksək, insan mənəvi nöqtəyi nəzərdən o qədər kamala tərəf hərəkət edir ki, o qədər Allaha qəlbən, ruhən yaxınlaşır ki, yekunda belə deyirlər, məsələn, İmam Zaman əleyhissalam narahat olduqda o da narahat olmağa başlayır. Hətta belə bir bəhs var ki, insan görsən, birdən-birə narahat olur. Özdən sual verir, hardan da bu narahatçılıq bilmir. Bir neçə cavab veriblər, o cavablardan da biri, insan ruhən paklandıqda, təmizləndikdə, imam zaman narahat olduqda, hər hansı bir məsələyə görə o narahatlığı bu hiss edir və duyur. Bunun bariz nümunəsi Peyğəmbərimizlə Uveys Qərəninin hadisəsidir. Uveys Qərəni Yəməndə yaşayırdı, əziz Peyğəmbərimiz Mədinədə, Uhudda Peyğəmbərin bir hadisə baş verir. Və vururlar Peyğəmbəri, deyirlər, dişi düşür ağzından, həmən ağrını, deyirlər, Uveys də hiss edir. Baxın, nə qədər mənəvi nöqtəyə nəzərdən yaxınlaşır. Bu üç tənə misal çəkdim, gəlirəm öz mövzumuza. Yəni, ruhla bədən arasında sıx bir əlaqə var, sanki ana-bala əlaqəsi, iki əkizin əlaqəsi və yaxud irfanı bir misal çəkdim. Amma sual burada çıxır meydana ki, yaxşı, bu əlaqə, ruhla bədən arasında olan əlaqə nə cür əlaqədir? İki dost əlaqəsidir, yoxsa bunun fövqündədir məsələ? Məsələ biraz da dərindir. Şah və qul rabitəsi kimi baxın. Nə mənada? Yəni, şah deyir, qul icra edir. Ruh sanki şahdır, bədən sanki onun bir növ xidmətçisidir. Yəni, mənim həqiqətim olan ruhum, özüm, o mən, nə isə istəyir, bədən onu icra edir. Mən nə isə duyuram, vücud bədənimdə onlar təzahür edir. Və bu şəkildədir məsələn. Mən istəyirəm, göz görür.
Mən istəyirəm, əl qalxır. O mən həmən ruhdur. Keçən söhbətlərimizdə qeyd etmişik. Misal çəkim sizə, sanki nəzər alın bir qapıdır. Qapını açarla açırsan da. Bəli, qapı açar və əl. Həqiqətdə əl hərəkətə gətirməsi açarı, o qapı açılmaz. Açar bir vasitədir. Açan insandır, insanın əlidir. Gözümüz bir o açar misalında baxın. Ruhumuz həqiqətdə ruhumuzdur ki, görür, ruhumuzdur ki, eşidir, amma göz və qulaq bir vasitədir. Başqa bir misal çəkim sizə. Nəzər alın gecənin bir aləmi. Rəsədxanada teleskopla ulduzlara baxırsınız. Teleskop olmadan baxa bilməzdiniz, düzdürmü? Amma teleskop bir vasitədir. Görən sizin gözünüzdür. İndi gətirin bu misalı ruhla bədən əlaqəsinə. Biraz da dərinləşdirsəm, görən mənim ruhumdur. Həmən o göz teleskop misalındadır. O bir alətdir, o bir vasitədir. Bəli, necə o teleskop xarab olsa, göz mən görə bilmərəm ulduzları. Göz də bu xarab olsa, bir xəstəlik baş versə, tutulsa, ruhum görməz. Amma həqiqətdə görən mənim ruhumdur. İndi ruh göz görməsə də belə bəzi insanlar mənəvi nöqteyi nəzərdən o sədləri aşaraq, bəli, mümkündür ki, bu gözlər görməsin, insan nələr isə görsün. O bir mövzudur ki, bugünkü söhbətimiz deyil. Hər halda mövzunu istəyirəm, biraz da aydınlaşdıraq. Bəli, belə nəzərə alaq ki, insanın bədəni və ruhu. Bədən ruhun bir xidmətçisidir. Bir misal da çəkim sizə. Nəzərə alın ki, bir divardır. Həmən divar qırmızı rəngə boyanıb. İlk görəndə nə görürük? O qırmızı rəngi görürük. Amma o qırmızı rəng biraz da dərin baxsaq, o daşlardır. Görünən isə o rəngdir. Görünən bu bədəndir. Amma həqiqətimiz bu bədən deyil. O bədənin alt katında olan, daha dərinliklərdə olan ruhumuzdur. Bəli, ruh materiya deyil, metafizikdir. Ruhun bu bədənlə əlaqəsi var. Və insanın bədəninin də diriliyi həmən ruhun diriliyi ilə əlaqəlidir. Ruh da heç vaxt bu mənada yoxa çıxmayacaq. Bədən ölür. Sadəcə olaraq ruh məkanları dəyişir. Bu aləmdən keçid edir bərzəx aləminə. Bərzəx aləmi ölümdən sonraki bir həyatdır. Onu da bəhs eləmək olar. Mövzumuz insan olduğuna görə çox mövzulara daxil olmuram. Bərzəx fasiləyə deyilir. İki dənə, məsələn, bir ev o tərəfdədir, bir ev bu tərəfdədir. Nəzərə alın, ortada bir divar var. Həmən divara bərzəx deyilir. Bərzəx dünya ilə qiyamət cənnəti və cəhənnəmi arasında olan bir fasilədir. Və insan bu dünyadan bərzəxə və bərzəxdən də daha bir üstün bir aləmə keçid edir. Quran-ı Kərimdə də bu yöndə ayə var. Sizi iki dəfə öldürüb, iki dəfə dirildəcəyik. Amma ölüm bu bədənin xüsusiyyətidir. İnsan ruhu həqiqətdə həmişə həydir və diridir. O, ona görə intihar edən insanlar, məsələn, həqiqətini bilmirlər. Onlar elə bilirlər ki, mən bu bədənimə qəsd etsəm, özüm öləcəm. Öz ölmür, ruh ölmür, mən ölmür. Bədən çürüyür, bədən aradan gedir. Amma o öz, o ruh, o həqiqət, o mən, o nəfs, o nəfsi natiqə həmcə yaşayır. Mən bu bədəni asa bilərəm, amma özü asa bilmərəm, məni asa bilmərəm. Həqiqətimi, ruhumu asa bilmərəm. O insanlar ki, istəyirlər dünyanın çətinliklərindən qurtulub, istirabdan qurtulmaq istəyirlər, onlar məsələnin həqiqətinə varmayıblar. Onlar elə bilirlər ki, məsələ bunu ilə yekunlaşır, mən bədənimi astım, məsələ bitdi. Xeyr, biz bu aləmdən başqa bir aləmə keçid edirik. O ruh həmişə diridir, həydir və yaşayır. O yox olmayacaq. Siz əbədi yaşar bir varlıqsınız. Əlbəttə, bizim həyatımız bağlı bir həyatdır. Yəni, biz o həyliyi Allahdan alırıq. Məsələn, nəzərə alın ki, bu qələmi fırladıram. Baxın, fəlsəfədə bir dənə belə misal gedir. Mən bu qələmi fırladıram. Hansı birinci fırlanır? Əlim mi, yoxsa qələm? İkisi də eyni zamanda fırlanır. Amma bunu fırladan əlimdir. Bu qələm və misalı belə deyirlər ki,
fəqr zatı. Yəni bu tamamilə o tərəfə ehtiyaclıdır. Yəni vücudumuz tamamilə ehtiyaclıdır Allaha. Amma belə deyək də biz həmişə əbədi yaşayırıq, var oluruq, varlığımızı da hər an ondan alırıq. Biraz keçək məsələdən, çox çətinliyə getməyək. Mövzu amma həqiqətən də insan şünaslıq dərin bir mövzudur ki, düşünsək nə qədər bu mövzu haqqında gözəl olar. Ona görə Qur'an-ı Kerim "Əvələm yetəfəkkəru fi ənfusihim" deyir. Niyə? Özünüz haqqında düşünmürsünüz. Təfəkkür edin, düşünün özünüz haqqında. Bəli, ruhu biraz da araşdırmaq olar. Belə bir mövzu deyim sizə, elə mövzumuzun ardı olaraq. Ruh zaman və məkanın fövqündədir. Axı, dedim ilk öncə, metafizik aləmə məxsusdur. Materiya aləminə aid deyil. Və məhz elə buna görə də zaman və məkanın fövqündədir. Və Peyğəmbərimizin meyraca yüksəlişi, bəzi hadisələri öncədən xəbər verməsi də elə bu mövzu ilə də əlaqəlidir. Görürsünüz, meyraca gedir, gələcəkdən, qeybdən xəbər verir, hələ hadisələr baş verməyib, həmən hadisələri deyir. Bəli. Və buna bir misal da çəksək, elə belə qəliz bir mövzu deyil. Həyatımızda bəzi misallar çəksən, deyirsiniz ki, bəli, biz bunları yaşamışıq və görmüşük. Məsələn, elmdə belə bir mövzu var, dejavu halı. Bu nə bir haldır, adını kənara qoyaq mövzunu, amma içinə varaq. Baxın, insan bəzi vaxtlar bir yerə gedir, ya bir hadisə ilə üzləşir, deyil, ilahi, sanki bunu mən bundan öncə yaşamışdım. Sanki mən bunu görmüşdüm. Sanki bu hadisə baş vermişdi. Hətta sankidən də o tərəfədir. Başa düşürsən ki, bu elə eyni o hadisədir. Nəinki oxşayır o hadisəyə. Bəli, dejavu, belə bir hal çoxlarımızda da baş verir. Yəni, insan deyir ki, mən bu halı yaşamışam. Bu olmuşdu. Mən bunu görmüşdüm. Yəni, bu nə daxı? Onun bir cavabı da bundan ibarətdir, bir cavabı. Ki, belə də əlaqələndirirlər ki, insan ruhu zamanın inir, qabaqlayır. Həmənki hadisələri görür. Və zaman gəlib çatdıqda insan onları yaşayır. Burada oxşarlıq yoxdur, eyniyyət var. Oxşarlıqla eyniyyətin fərqi var. Belə desəm, daha dəqiq olar. Və yaxud başqa bir söz deyim. Hər hansı bir hadisə baş verir, görürsünüz, maşınla gedirsən, mən eşitmişəm bəzi insanların söhbətlərində, deyir, qəzaya uğradıq, amma inan ki, qəzaya uğramamışdan qabaq, ruhumda bir istirab halı var, sıxılırdım. Sanki nəsə olacağını hiss edirdim və oldu. Və başa düşdüm ki, elə o hisslər və duyğular eyniymiş. Fikir verdiniz, bu ikinci misal. Üçüncü, çoxlarımız yuxu görmüşü, 5 gündən sonra həmən yuxu reallığa çevrilib. Yuxu. Bu nə idi? Bu nə hadisədir? 3 dənə misal çəkdim sizə. Cavab bundan ibarətdir ki, ruh zamanı qabaqlaya bilir. Çünki ruh zamanın və məkanın fövqündədir. Bəli, burada bir müəmma var. Müəmma demək olar adına. İnsanı düşündürə bilər. Nədir o? Axı, bir hadisə ilə baş verməyib, mən onu necə görə bilərəm? 5 günə bundan sonrakini mən necə görürəm ki, hələ 5 gün olmayıb? Necə qabaqlayıram ki? Bunun fəlsəfədə də bəhsi gedir bu mövzunun. İcmal və təfsil, belə bir söhbət açırlar. Deyirlər ki, hər bir təfsil, təfsil olmamışdan öncə bir icmaldır. İcmalı şəkildə var. Misallarla sizə izah edeyim. Narahat olmayın, rahat misallar çəkeyim. Yəni, bir belə deyək də, hər hansı bir hadisə baş verirsə, ilk öncə o potensial şəklində olur, sonra aktuallaşır. Məsələn, misal çəksəm sizə, nə misal çəkim? Misal üçün, nəzərə alın ki, bir qızıl gül toxumudur, həmən qızıl gül toxumu bir müddətdən sonra qızıl gülə çevrilir. Həmən toxumda qızıl gül olma potensialı var. Həmən qızıl gül o toxumun aktual variantıdır. Yəni, toxum icmalı şəkildə, o qızıl gül icmalı şəkildə həmən toxumdur. Yaxşı, biraz da başqa bir misallar çəkeyim. Görürsünüz, məsələn, bir nəfər ilk öncə bir müəllif kitab yazmaq istədikdə, o bir roman yazmaq istədikdə, hələ təfsilatı ilə yazmaq istədikdən öncə
ilk olarak o roman qığılcım şəkildə gəlir onun zehninə. Birinci gəlir bir zehnime, hemen zehnimde olan o belə deyə, o romanın toxumu, qığılcımı zehnimde ilk önce olur. Sonra otururam, başlayıram hemen o yazmak istediğim romanı yazmağa. Sanki ama roman ilk önce bir toxum şəklində mənim zehnimde var idi. Yani icmali şekilde zihnimde var idi. Roman sadece tefsili variantıdır. Qızılgül o toxumun tefsili variantıdır. Buna icmal ve tefsil deyirlər. Elmi adı. Ona göre deyirlər ki, insan hadiseler ki 5 günden sonra baş vermeyecek, hemen hadiseler icmali şekilde indi var. 10 ildən sonra baş verenler indi icmalı şekilde var. Ruh o icmala elm tapır. Oradan da gelir təfsilə. Ruh o toxumu görür. Sonra qızılgül. Ruh oradan gelir qızılgülə. Yani heç neyi də görmür, bu anlama gəlmir. İlk öncə icmalı bir məlumat var. İcmalı məlumata elm tapır ruh. Ondan da nəticə çıxardır. Bəli. Ve böyle olduğu takdirde ruh zamanın ve mekanın fövkündedir deyildikde bu misallarla mövzu daha da aydınlaşır. Burada bir tane mesele çıkabilir ki, bəs axı onda hadiseler 10 gün sonra olacaqsa mən hadiselerin qurbanıyam, onda yazılanları yaşayıram. Xeyr, o böyle değil. İnsanın ixtiyarı da hemen o toxumun icmalında öz yerini tapıb. Yəni, ixtiyar anlayışı itmir. İnsanın ixtiyarı da o toxumun içində yer tapır. Yəni, insan öz ixtiyarı ilə bu işi edəcək. Bu da var onun içində. O icmal elmin içində. Bugünkü mövzumuzu yekunlaşdırmaq istəyirəm. Bədənlə ruhun əlaqəsini söylədim sizə. Daha sonra ikinci mövzuya toxundum ki, insan ruhu zamanın və məkanın fövqündədir. Həqiqətən özümüzü oxumalıyıq. İqra. Quran buyurur, oxu. Biraz özümüzü də oxumalıyıq. Allah müvəffəq eləsin sizləri. Allah sizləri Peyğəmbər və Əhl-i Beyti ilə məşhur etsin.